Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz parka baxan binada yerləşir. 6 mərtəbəli binanın 5-ci mərtəbəsində. Bir otaqdan iki otağa düzəlib, zala, yatağa, mətbəxə hər üçünə pəncərə düşür, yəni birinci gün işığı. Metal olan yerlər isti döşəmədir. Mənzilimiz qəşəng zövqlə təmir olunub. Qiymət sonda deyiləcək. Mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi yataq otağında pəncərəsi var. Birinci gün işığı düşür. Mənzilimizin zalı. Mənzilimizin ümumi sahəsi 54 kvadrat metrdir. Qiymət sonda deyiləcək. Sərfəli qiymətə satılır. Təmirimiz zövqlü olmuşdu. Gördüyünüz kimi zalın da pəncərəsi var. Zalın qarşısında eyvan var. Burada mənzilimizin mətbəxi. Mətbəxin də gördüyünüz kimi pəncərəsi var. Döşəmə isti poldur. Mənzilimizin qiyməti 69.000 manat. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Səhifədə nömrəmiz var.